Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Gecə saatlarında Lənkəran rayonunda ölümlə nəticələnən yol qəzası baş verib. Manset az xəbər verir ki, nəticədə avtomobildə olan Vüsal Babayev və oğlu xəsarət alıblar. Onlar Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Amma Vüsal Babayev xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, Vüsal Babayev Lənkəran Şəhər Rayon Polis Şöbəsinin Dövlət Yol Polis Bölməsinin keçmiş inspektoru olub. Kaçmazda da polis əməkdaşı qəzada ölüb. Din Mətbuat Xidmətinin yaydığı məlumata görə, Navran kəndi ərazisində Xudat Polis Bölməsinin əməkdaşı, polis serjantı Elvin Mürsəzadənin idarə etdiyi avtomobil yol kənarındakı ağaca çırpılıb. Qəza xidmət vaxtı baş verməyib. Nəticədə Elvin Mürsəzadə hadisə yerində keçinib.